Xəbər bucağı rəsmi YouTube kanalında hər birinizi salamlayıram. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Bugün mənim 34 yaşım var, misal üçün özümdən 1-2 yaş böyük kişi ilə ailə qurmaq istəmərəm. Mən 45-50 yaşlarında olan kişiyə ərə getmək istəyərəm. Bu sözləri müğənni Türkan Vəlizadə qonaq olduğu rəngarəng səhər verilişində deyib. Özündən yaşca böyük kişi ilə ailə qurmaq istədiyini söylərən sənətçi bunun səbəblərini bu fikirləri ilə ifadə edib, 45-50 yaş kateqoriyasında olan kişilər dünya görmüş ailə canlı olurlar. Ailə qurmaq üçün kişinin daha yaşlı olmasının tərəfdarıyam. Bir sözlə mən məndən yaşca kiçik və həmyaşıdımla oğlanla evlənmərəm. Ailə quranda onu idarə etmək lazımdır. Bunun üçün isə yaş və təcrübə çox önəmlidir. Burada maddiyyat və mənəvi zənginlik də önəmlidir.